Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gənc aktrisa Raksana İmir sosial medyada paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, aktrisa Instagram hesabında yeni fotolarını paylaşıb. O fotoda göbeği açıq geyimi ilə diqqət çəkib. Onun paylaşımı marağa səbəb olub. Sözü gedən fotoları təqdim edirik.